Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ Prezidenti Joe Biden'in Ukraynaya səfəri Eyalet Teatrının pis səhnələşdirilməsi kimi görünür. Oxu24.com haber verir ki, bunu Rusya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zakharova bildirib. Hətta bu anda hava hücumu siqnalları da işe salınıb. Zakharova əlavə edib.